Pulu verməyə başqa yer yox idi. Xanlar elə bilirdi ki, çağıracaqdı məni bura, mən də gəlməyəcəkdim. Gedib orada burada deyəcək ki, Ağa Səməd qaçdı qabağımdan. 5 dəqiqə qalıb. Gəlməsə ələ olar. Niyə? Gəlsə yaxşı olar da. Ya o yanlıq olar, ya bu yanlıq. Belində bir şey var. Sənin belində var bəsdi də. Hə, var. Baxma da lazım olar. Gəlməsə elə çıxacaq ki, qaçdı qabağımdan. Mənə də elə bu lazımdır. O gələcək. Məncə də. Allah bizə dil verib ki, kimin kim olduğunu üzünə deyək. Hər öz adını qoyaq ki, özünü tanımayan adını bilsin. Manatlandı, dollarla. Yaxın gəl deyəcəm. Mən xarici valyutanı sevmirəm. Elə manatlandı. Hər vaxtımız xeyir olsun. Hər vaxtımızın xeyir olması mümkün deyil. Hər işıqlı səhərin bir qaranlıq gecəsi olur. Görürsən, yenə həyatımızın ədalətli mizanı pozulmur. Günəş çıxır, sonra da batır. Ay çıxır, sonra da batır. Amma yenə həyat davam eləyir. Həyat davam eləyirsə, deməli bu özü xeyirliyədir ki, bitmir. Davam eləyir. Baxır kimin üçün? Hara qədər davam eləyir? Çox amansız həyatdır. Bu gündən sabaha etibar yoxdur. Belə ümitsiz yaşamaqdansa, sizin yeriniz olsaydım intihar eləyərdim. Yerimizdə yox, amma yanımızda ola bilərdin. Torpeda kimi sənə göndərər diyor ha bura. Axmaq adam ölənə yaxın gir-gir danışır misalını sənə aid eləsəm, yerinə düşər yəqin. Hələ onu bilmək olmaz kim burdan sağ-salamat gedəcək. Zaqa, sən də qoşuldun buna, elə bildin yel əsib qoz tökülüb. Bu məni yaxşı tanımır. Uşaqdır, küyə gedib. Sənə nə gəlib? Sən ki mənə bələtsən? Çıxın dərələrdən, canavarlarım! Maşallah. 2 nəfərin üstünə bir batalyon. Düzələmirsiniz xanlar. Sən canına indi o. Məsləhət vermə. Xanlar, bunlar pul dancı gəliblər. Pul dancı gəlmişsən? Hə? Hı
sən müəllimə aylıq qoyursan? Hə? Çək əlivi. Bir qələt deyib, üzr istəyər. Ağzın üstündən bir ikisini çəkərik, yola salarıq gedər. Ay, ağıllı ol. İt yasına oxşuyor. Mənə deyirsən sən? Vurum xanlar. Mənim xəbərim olmuyor. Heç mən burada olmamışam. Gedirəm mən. Gözdən itən kimi vurun. Sən çox böyük səhv elədin! İmkan düşmüşdü, gərək vuraydın məni! Nazım Ali, bana çağırıb çıxsan bura! Gedirsən ki? Gedmirsən ki? Tələsmə! Mən sizə güllə atmayacağım. İmkan düşən kimi çıxırıq burdan. Yalandan da var özümüzü avladırıq. Hə, belə olarla bacarmarıq. Çoxdurlar.